Sevinci hədsiz olan ana, əsirlikdən qaydan övladını dizin-dizin gedərək qarşılıyor. Görüntülər Yevlağan Marzılı kəndində Nürəddin Yolçevin yaşadığı evdən lent alınır. Tərtərin Talış kəndi uğrunda gedən döyüşlərdə iştirak edən Yevlağ rayon Marzılı kənd sakini Nürəddin Yolçev oktyabrın 2-sində yaralı halda düşmən tərəfə əsir düşür. Yaxınları ondan bir müddət xəbər tuta bilməsələr də, sonradan onun ermənilər tərəfdən əsir götürüldüyünü öyrənə biliblər. Nəhayət, 2020-ci ilin son günü Nürəddin ailəsinə qovuşub. Gözəl, xoşbəxt günüm bu gündür ki, mənim evladım evimə yaxın. Çox şükür bu günə. Şəhid adına kimi yaşadın? Özüm şəhid bacısıyam. Özüm bunu yaşamışdım. Bunu da yaşadım. Çox gözəl, çox sevinirəm. Allah prezidentimizi var eləsin. Dövlətimiz sağ olsun, var olsun. Mən inanırdım ki, belə prezidentimiz var, mənim oğlum sağ-salamat evinə dönəcək. 22 yaşını əsirlikdə tamamlayan Nürəddin Yolçiyev iki bacının yeganə qardaşıdır. 73 günlük əsirlikdə qalan Yevlağ sakini Ali Başkomandana güvənib tezliklə vətənə qayıdacağına ümid etdiyini deyir. Cənab prezidentimizə Allah onun canını sağ eləsin ki, yəni məni ölkəmizə qaytardı. Yəni ona dərin minnətdarlığımı bildirirəm və şəhid ailələrinə da şəhidlərimizə Allah rəhmət eləsin. Şəhid ailələrinə başsağlığı verirəm. Yaralı qazilərimiz var. Allah onlara kömək olsun. 44 günlük vətən müharibəsində gedən döyüşlərdə Talış istiqamətində ayağından yaralanan Nürəddin Yolçiyevin bir müddət müalicəsi davam edəcək. Qəhrəmanımızın tezliklə sağlamlığına qovuşmasını arzulayırıq.